Ne hayat YouTube kanalında yeni video peyda oldu. Salam. Hər birinizi salamlayırıq. Polşanın paytaxtı Varşavaya necə köçdük? O barədə danışacağıq. Artıq mən 4 ilə yaxındır Polşada yaşayıram. Ailəm isə 3 ilə yaxındır. Biz Polşada Wielkopolski bölgəsində Leşno adlı şəhərdə yaşadıq 3 il. O haradasa Poznana yaxın bir yerdir. Bax belə bir evdə yaşayırıq. 2 otaqdır burada. 2 ayrı otaq və bir dənə də ayrıca mətbəx. Kim ki Polşaya köçmək istəyir, ümumiyyətlə Polşada bir şəhərdən başqa şəhərə və yaxud da ki bir evdən başqa evə köçmək istəyirsə, əminəm ki bu video onlar üçün çox faydalı olacaq. Sadəcə sona qədər dinləmək lazımdır. Mədinə xanım, ev tapmaq necə idi? Çox çətin idi. Deməli, haradasa biz məktəb qutarana yaxında, yəni yaya yaxın biz planlaşdırdıq Varşavaya köçə. Onda nəyə görə uşaq məktəbi bitirsin. Məktəbi bitirsin deyə, tam qutarsın və məktəbi dəyişə biləydi. Yay aylarında başladıq axtarmağa aktiv şəkildə. Baxmayaraq ki, yay aylarında, yəni iyul aylarında tələbələr universitetləri bitirir, artıq kirayələrdən yavaş-yavaş çıxırlar. Bir çox evlər boşdur. Buna baxmayaraq çox çətin oldu bizim üçün ev tapmaq. Hətta mənim bir neçə tanışım var idi Varşavada. Mən çünki başqa şəhərdə olduğum üçün tez-tez gələ bilmirdim. Onlardan xahiş eləmişdim, evlərə getsinlər, baxsınlar, maraqlansınlar. Nömrələr verirdim, ev tapırdım, baxırdılar. Amma bir qərara gələ bilmirdik. Əsas problem qarşı tərəfdədir. Ev yiyəsi məsələsində biraz problem var idi. Çünki bəzi ev yiyələri, ev sahibləri əcnəbilərə vermək istəmirlər. Konkret olaraq hətta bir neçə nəfərlə mən birbaşa əlaqə saxlamışdım. Onlar mənə dedilər ki, biz Qafqazlılara vermirik ev. Səbəbini soruşanda dedilər ki, daha əvvəl bizdə Qafqazlılar qalmışdı, onlar evi bərbad gündə qoymuşdular. Tabi bilmədim bu Qafqaz deyəndə hansı konkret olaraq millətdən söhbət gedir. Qarşımıza hətta bir Ukraynalı xanım da çıxmışdı. O öz evini kirayə verdi, yaşlı bir xanım idi. İnandırıcı danışırdı, evi bizə vermək istəyən kimi belə inandırıcı danışdı. Amma axırı nə oldu? Axırda heç də. Hətta özü də maraqlanırdı ki, hə, ev xoşunuza gəldim, hə, belə səmimi söhbət gedirdi. Sonra biz dedik, hə, super, super. Sonra dedi ki, hə, mənə biraz vaxt verin. Yəni, nə vaxt verək sənə? Yəni ki, bir gün dedi, okey, dedi sabah əlaqə. Sabah oldu bürsüyün. Belə 2 gün, 3 gün uzandı. Biz də ta dərinə getmədik, da başını buraxdıq. Çünki vaxtımız gedirdi. Həm də başa düşdük ki, vermək istəmir. Ya vermək istəmir, ya bilsiz nətərdi, ev azdır, amma müştəri çoxdur, daha doğrusu ev istəyən çoxdur. Bu da seçim eləyir. Bu seçim eləyir. Bir evə baxmağa gələn çoxdur. Varşavada bir evə baxmağa gəlmişdik. Təsəvvür eləyin, evə girdik, hər şey xoşumuza gəldi, bizi yaxşı qarşıladı. Dedi ki, öz nömrənizi qoyun, sizlə əlaqə saxlayacaq. Siyahıya baxdıq ki, 6-cı adamıq ki, hələ səhər getmişdi. 6-cı adamıq ki, gəlib evə baxmışıq və o, təbii ki, bizdən sonra da gələcək idilər və ona görə seçim eləyib bizə cavab verəcəyini dedi. Təbii ki, biz bildik ki, şansımız azdır. Şansımız azdır, çünki evə baxan çox olacaq. Çox olacaq, həm də ki, təsəvvür eləyin, Azərbaycanda necədir? Yəni, ev çoxdur, adam axtarır ki, indi mən harada necə tapım, insanlar da ev təklif eləyir. Amma burada adam çoxdur, çünki böyük şəhərlərdə köç daha çox olduğu üçün evlər azdır və onlar da seçim edirlər. Aha, 5 nəfər, 10 nəfər seçim edirlər. Mən evi kimə verəcəm, özüm qərar verəcəm. Ondan sonra əlaqə saxladılar, dedilər, yox, biz artıq başqasına verdik. Ümumiyyətlə, Polşada hansısa bir evə köçmək istəyəndə bununla nəzərə almalısınız ki, siz kauçiya da verəcəksiniz. Kauçiya nədir? Depozit. Evin qiyməti 3000 zlotdursa, siz elə 3000 zlotda əlavə depozit verməlisiniz köçməmişdən qabaq ev yiyəsinə. Bu nədir? Əgər siz evdən köçəndən sonra, evdən çıxandan sonra evə baxacaq ev yiyəsi, əgər ev sizə təhvil verildiyi kimi deyilsə, bərbat vəziyyətdədirsə, o puldan çıxılacaq. Ya tam, ya da bir qismi. Ola bilər, divarda problem olsun, döşəmədə və yaxud tavanda falan və yaxud da ki, nə bilim, sizə divan veriblər normal vəziyyətdə, amma onu bərbat geri qaytarmışsınız. Bu şeylərə görə sizin depozitdən çıxa bilərlər.
Bak bu məqamlar da var ki, bəzən evyələri fırlayırlar məsələni və depoziti qaytarmırlar. Bax bunun da bu məsələdə diqqətli olun. Çox vaxtı qaytarmırlar. Onu deyim ki, belə nadir hallarda ola bilər ki, evyələri kauçanı qaytarsınlar. Yəni nəsə tapırlar qaroçu. Hə, nəsə tapırlar, amma təbii ki, evyəsinin insafından çox şey asılıdır. Müqaviləni yaxşıca oxuyub, tərcümə edib oxumaq lazımdır, bilmək lazımdır nə yazılı burada. O da vacib amillərdən biridir. Yəni polyak dilini bilmirsinizsə, imza atırsınız, bilməzsiniz. Bəli, yəni polyak dilini bilmirsinizsə, təbii ki Google Translate-dan bunun hər bir şeyini oxuya bilərsiniz. Və əsas məsələ elə polyak dilini bilmək vacib məsələdir bu. Niyə? Çünki siz evyəsinə zəif vurursunuz ya və yaxud da ki dostunuz gedir, amma özünüz getsəz daha yaxşıdır. Çünki evyəsi evə köçmək istəyən adamın özünü görmək istəyir. Video bağlantı da haradasa ola bilər, əgər sən çox uzaqdasansa, amma sənin belə də şansın daha azdır bizi kimi. Biz başqa bölgədə idik deyin, video bağlantı ilə o qədər də bəlkə də bir çoxlarına ciddi gəlmirdi. Onlar bəlkə də başqa şey düşünürdülər. Hətta biri bizim mənim dostuma dedi ki, sən qalmayacaqsan da burada, onlar qalacaq eləmi? Yəni ondan bir-iki dəfə elə bir soru-sual eləmişdi. Ona görə çalışın, evə baxırsınızsa gedin özünüz baxın. Və yaxud da ki vasitəçilərə inanırsınızsa, məsəl üçün maklerlərə, onlara müraciət edə bilərsiniz. Bayaq dediyim kimi, dil vacibdir. Çünki əgər sən dili yaxşı bilmirsənsə və yaxud da yaxşı bilməyə bilərsən, yəni ümumiyyətlə bilmirsənsə, artıq ucə söhbət eləməyə lüzum görmürlər və təbii ki bayaq dediyim kimi, müştəri çoxdur deyin, artıq o polyak dilini bilən adamlarla ünsiyyət qurub onlara ev vermə şansı daha çoxdur. Və bir məqam da var ki, uşaqlı ailələrə ev vermək biraz risklidir ev sahibləri üçün. Düzdür mü Mədənə xanım? Hə, biraz qorxurlar onları da. Bir də soruşurlar, it pişik varmı, bir də uşaq varmı? İt pişik varmı soruşurlar, amma inanın ki, küçəyə çıxırsan, Polşada elə hamının əlində 80-70% insana it pişik saxlayır. Bəs necə olur? Amma uşaq o barədə qorxurlar ki, belə bir qanun var ki, uşaqlı ailəni evdən çıxartmaq olmaz. Yəni, ya bir sığınacaq tapana kimi yəni məcbur evdən çıxara bilməz evyəsi. Birdən sən evin pulunu ödəyə bilmirsən, nədirsə, sən pulu verə bilmirsən evyəsinə və evyəsi səni evdən çıxarmaq istəyir. Bu, uşaq olduğuna görə evdən çıxarda bilmir səni. Yəni, deyək ki, polis bu işə qarışa bilməz, görəcək uşaq var. Uşağı çölə qoyası deyirlər ki, burada yəni uşaqdır, ailədir, bu məsələlərə çox ciddi yanaşırlar. Ümumiyyətlə, biz əcnəbi olsaq belə bunu daim hiss eləyirik. Bu məsələdə Polşanın əməlli üstünlüyünü hiss eləyirəm mən neçə ildir. Ev tapanda çətinlik çəkirsinizsə, təbii ki, bu işi görən insanlar var ki, bunlara makler deyilir. Maklerlər sizə kömək eləyə bilər ki, bu məsələdə müəyyən təbii ki, xərciniz çıxacaq. Məsələn, 2000, 3000, 3000-də yəni ki, elə bir evin qiymətidir də ən azı. Qiyməti dəyərində xidmət haqqı istəyən 2000, 3000. Zlot, xidmət haqqı istəyən maklerlər çıxacaq qabağınıza. Ukraynalı, polyak, problem yoxdur. Bir günün içində də ola bilər, üç günün içində də sizə ev tapacaqlar. Sadəcə olaraq siz bir ayın pulunu onlara verəcəksiniz. Amma elələri də tapa bilərsiniz ki, 1000 zlota eləyir, 1500 zlota, yəni onu tapmaq lazımdır, axtarmaq lazımdır. Təbii ki, maklerlə müraciət elədi, bizdən o xidmət haqqı çox istədilər deyə biz imtina eləmək məcburiyyətində qaldıq. Özümüz axtardıq və bəxtimiz gətirdi təbii ki. Saytlara girib axtarış vermək lazımdır. Olix-dir, Otodom-dir, belə saytlar var. Onlara girib istədiyiniz qiyməti filtrləyirsiniz. Doğrudur, istədiyiniz qiyməti, kvadratı, harada axtarış vermək istəyirsiniz. Təslim olmamalısınız. Bəli, biz son anda tapdıq evi və əlaqə saxladıq. Təxminən 5 gün qabaq. Köçməmişdən 5 gün qabaq. Heç ümidimiz yox idi. Dedik, gələrik burada, oteldə bir yerdə qalarıq, elə axtararıq. Amma çünki o bir evdən də çıxmalıydıq. Elə gətirdik ki, tapdıq və hal-hazırda evdəyik. Evyəsi də özü də vəkildir və Azərbaycan haqqında kifayət qədər müsbət fikirlər səsləndirdi. Yəni,
çok sevindi ki onun evinde aile kalacak. Yani belə bu baxımdan bəxtimiz gətirdi açığı. Yani inanın ki indiyənə qədər o qədər dediğim kimi evyələrlə söhbət eləmişdi. Hərəsi bir şey deyirdi. Nə bilim ailə belə falan əcnəbi belə. Amma bu insan palyaq olsa belə həqiqətən də həm Azərbaycan haqqında müsbət fikirlə söylədi, həm də bizi çox güləriz və sevinclə qarşıladı. Hətta bu evə gəlməmişdən qabaq düzdür evyəsi ilə danışmışdıq telefondan. Yəni evyəsi ilə bir-birimizi görməmişdik, tanımamışdıq. Və bura gəldi, veşlərlə gəldi. Aşağıda şoförə dedik ki, gözlə bizi birdən nəsə olar da qayıtmalı olarıq. Gözlə bizi görək nə deyir evyəsi. Gəldi. Evyəsi gülər üzlə qarşıladı. Onda dildik ki, şoför gedə bilərsən. Tanışımız var, onu göndərdik bura ki, o adam gəlsin bura və heç olmasa o görsün və o gəldi, gördü, dedi, istənilən halda sən o pulu versən də ona, risk var da, yəni ki, mən üzdən görüşdüm onunla, salamlaşdıq, sən də pulu verdin, o sabahsı gün imtina da eləyə bilər, köçmə, gəl bura, nə bilim, mən dedim, yox, mən köçməliyəm, mən risk eləyəcəm və risk elədik, düz qapıdan ayağımı içəri qoyana qədər 100% əmin deyildik və girdik. Bəxtimizdən qonşular da yaxşıdır. Elə gülər üzlə qarşılayırlar, salamlaşırlar. Qiymət də münasibdir. Yeri gəlmişəm. Məsəl üçün, Varşavada 2 otaqlı, orta təmirli deyək, ev, 2 ayrı-ayrı otaqlardan söhbət gedir. Bir 3500-4000 zlota gəlir. Kommunallı hər şey daxil. Amma bu bizə təxminən 3000-ə başa gəldi. Hər şey daxil. Ola bilər limiti falan keçsə kommunalda, hə, gəlib 3200-3300 ola bilər. Yəni bu detalları da unutmayaq. Ümumiyyətlə Varşavaya təbii ki köçmək mənim öz işlərimlə əlaqədar idi. Amma Varşava çox qarışıq bir yerdir. Əgər siz məsələn Gdansk, Poznan, Krakov, Şeçin və digər böyük şəhərlərdə yaşayırsınızsa, elə o şəhərlər yığcamlığı baxımından təbii ki Varşavadan üstündür. Orada gənə müəyyən qədər baş çıxartmaq olar. Amma Varşavada biraz çox qarışıq olduğu üçün və çox böyük olduğu üçün biraz əvvəldə gələndə yəni baş çıxarmaya bilərsin. Yəni bu çətinliyi unutmamalıyıq. Və son olaraq onu deyim ki, Varşavada ev tapmaq heç asan deyil. Aylarla vaxtınız gedə bilər. Amma necə deyiblər, axtaran tapar. Hər birinizə uğurlar dostlar. Öz evimizdən çəkiliş eləmək ümidi ilə. Hələlik.